Salam müəllimlər, hər vaxtınız xeyir. Sabah 20 iyun tarixində sertifikasiya imtahanıdır. İnşallah hər biriniz üçün uğurlu olar, düşərli olar, xeyirli olar. Hər kəs uğur qazanar. Bugün çox da böyük bir video çəkə bilməyəcəm, amma son dəfə yəni ki, ən əsas ən testlərdə önəmli olan bəzi yerləri diqqətə çəkmək istəyirəm. İlk öncə belə bir xəbərdarlıq eləyim ki, imtahan getməmişdən öncə, başlamamışdan öncə çalışın ki, bir ağ vərəq istəyin, yəni verilir və o ağ vərəqə 1-dən 60-a qədər rəqəmləyin, yəni belə alt hətdə 1, 2, 3, 4, 5, yəni bu formada belə bir siyahı düzəldin özünüz üçün və hər dəfə testi yazdıqdan sonra variantınızı bura qeyd edin. Misal üçün 1 A deyək, 2 C, 3 Y, yəni bu formada. Ola bilsin ki, iki variant arasında qalarsınız. Misal üçün həm B variantı, həm D variantı, hər ikisini qeyd eləməyə çalışın. Hətta yəni ki, 3 variant da ola bilər. Yenə də qeyd edin. Yəni bu formada. Nəyə görə? %100 əminsinizsə, həm də qabağına belə bir plus qoya bilərsiniz. Və yaxud da şübhəlisinizsə, yəni qabağına belə bir sual işarəsi qoyun. Çünki ola bilər ki, kompüterdə, yəni mouse'la işləyəndə ekranda bir səhv buraxa bilərsiniz və sonradan dəftərə baxıb ən sonunda bir daha, misal üçün baxın ki, həqiqətən, misal üçün 3-cü sual burada Y variantı yazmısınız. Kompüterdə həqiqətən Y variantı yazmısınızmı? Sonda yəni ki, baxın, ora yazdığınızla bu vərəqə yazdığınız eyni gəlirmi, üst-üstə düşürmü? Buna çox diqqətli olun. Həm də vərəqdə insan daha yaxşı görür, daha aydın görür. Hansı sualı yazmamısınızsa, yəni ki, qabağını da belə boş buraxırsınız. Yəni sonda bir kompüterdə baxmağa düşmürsünüz artıq. Yəni neçənci sualı yazmışam, neçənci sualı yazmamışdım. Yəni belə bir boşluq buraxırsınız və sonradan dəftərə baxanda daha asan görürsünüz ki, nəyi yazmamısınız. Buna bir diqqət edin. Sonra yəni önəmli nədən danışa bilərik imtahan haqqında? Hər mövzudan bir neçə əsas yeri qeyd edəcəm. Misal üçün isim mövzusu. İsim mövzusu təbii ki, geniş bir mövzudur. Amma biraz ön plana çəkəsi olsaq, yəlik hal mövzusunu, possessive case yəlik hal mövzusunu ön plana çəkə bilərik. Və burada apostrof S yoxsa apostrof, bu önəmlidir. Apostrof S bilirik ki, əgər EN artiklı, yəni sayılan tək isim varsa istifadə olunur. İnsan adlarında istifadə olunur. Sonra yesterday, today, tomorrow kimi sözlərdə istifadə olunur. Dünyada tək olan varlıqlar günəşdir, aydır, yer kürəsidir, istifadə olunur. Həftənin günlərində istifadə olunur. Belə, apostrof isə cəm isimlərdə, yəni misal üçün rəqəmlərdən sonra gələn isimlər, yəni cəm isimlərdə istifadə olunur. Soyadlarda istifadə olunur. Misal üçün The Brown soyadlarda Z artikli olur, S bitişir. Sonra apostrof olur, yəni bu formada istifadə olunur. Və s. Və bir də yəlik halda istəsə apostrof S, istəsə apostrof fərq eləməz. Bizə lazım olan burada bir ismin gəlməsidir. İsmin gəlməyinə diqqət edin ki, burada bir isim olsun, olması vacibdir. Başqa nə deyə bilərik isim haqqında? Sayılan, sayılmayan, countable, uncountable, bunlar singular, plural, tək və cəm isimlər. Bunlar məncə problem olmaz. Simple'dır, derivativ, bunlara da yəni ki, yenə də şəkilçilərə falan diqqət edin. Əsas yəlik hal mövzusu ön plana çəkək isimdə. Sifətdə isə dərəcələr və dərəcə göstəriciləri, adi dərəcənin göstəricisi, müqayisənin, üstünlüyün göstəricisi, yəni cümlədə baxın ki, hansı bir göstərici var. Yəni ki, misal üçün adi dərəcənin göstəriciləri so, to, very, such, quite hamısını yazmıram. As təbii ki və yaxud da daha çox inkar cümlələrdə so, as formasında keçir.
Bunlara diqqət edin. Əgər boşluqdan sonra isim varsa, deməli burada siz sifət yazacaqsınız, sifətin dərəcəsini götürəcəksiniz. Yox, isim yoxdursa və yaxud da cümlədəki feilə aiddirsə, misal üçün come, gəlmək sözünə aiddirsə, deməli siz burada zərf yazacaqsınız. Yəni bunlara diqqət edin. Sonra müqayisə dərəcəsi ən böyük göstəricisi zəndir, amma sadəcə zən yox. Burada much da ola bilər, a little ola bilər, a lot ola bilər. Yəni ki, bu göstəricilərə də baxın. Müqayisədə də bilirik ki, tək hecalı er, çox hecalı more və erlə more ikisini eyni anda bir sifətə və yaxud da bir zərfə artırmaq olmaz hər ikisini eyni vaxtda. Misal üçün more, bigger, belə bir şey yazmaq olmaz. Ya more ya er ikisindən biri olmalıdır. İkisi eyni vaxtda olmaz. Sifətin üstünlük dərəcəsi, zərfin üstünlük dərəcəsi göstəriciləri in, at, on, among belə göstəriciləri var. Of all, all of, one of kimi. Sadəcə əgər sifətin üstünlüyüdürsə z artikli istifadə olunur sifətin üstünlüyündə. Əgər zərfin üstünlüyüdürsə zərfə z artikli yazılmır. Yəni l-yi varsa, zərfdirsə z artikli yazılmır. Düzəlməsi də tək hecalı est, çox hecalı most, yenə də ikisi eyni vaxtda olmaz. Yəni tək hecalıya est, çox hecalıya most. Bu formada yadda saxlayın. Bir də misal üçün fast sözünü çox salırlar. Fast həm sifət, həm də zərfdir. Daha zərf olanda bu söz eliva, yəni l-yi şəkilçisi götürmür. Buna diqqətli olun. Sonra başqa nə deyə bilərəm? Amma digər sifətlərdə amma artıq misal üçün l-yi artırılaraq zərf yaradılır. Sifətin üstünə l-yi eliva şəkilçisi artırılır və burada bir sonda zərf əmələ gəlir. Bundan başqa kəmiyyət sözlərindən danışası olsaq, manylər və fewlar cəm isimlərlə istifadə olunur. Much və little'lar sayılmayan isimlərlə istifadə olunur. Sayılmayan isimlər. A lot of, lots of, plenty of, enough, enough yaddan çıxarmayın. Bunlar hər ikisindən həm cəm, həm də sayılmayan hər ikisindən istifadə olunur. Burada bir-iki xırda nüansa diqqət yetirək. Only sözü özündən sonra e artikli tələb edir. Only a few, only a little, yəni e artikli olmalıdır. Bir də only some, bunu yaddan çıxarmayın. Bu da var. Burada e artikli istifadə olunmaz, amma only some da var ingilis dilində. Bundan sonra so, to, very özündən sonra e artikli götürmür. Bunu yaddan çıxarmayın. Birbaşa gəlməlidir kəmiyyət sözü. E artiklsız many, much, few, little-dan istifadə olunur. E artikli olmadan. Such isə kəmiyyət sözlərindən a lot of-u götürür. Such a lot of. Digərləri ilə işləmir. Such a lot of-dan istifadə olunur. Bir də little, a little-dan da istifadə olunur. Amma bu little artıq burada kəmiyyət sözü kimi yox, biz sifət kimi qəbul etməliyik. Bu little-ı və yaxud da a little-ı. Sayılan tək isim varsa a little, e artikli ilə istifadə olunur. Belə. Ümumiyyətlə, isim dərsində bunu demədiyim ki, sadə bir şeydir deyə, amma testlərdə gözdən tez-tez qaçır. N artikli mütləq şəkildə varsa, mütləq sayılan tək isim olmalıdır. Və yaxud da əksinə deyim, əgər ki, cümlədə sayılan tək isim varsa, N artikli olmalıdır. Buna mütləq diqqət edin imtahanlarda. Sonra deməli, bu önəmli nöqtədir. Bu sayılan tək isim varsa, N artiklinin mütləq şəkildə olması. Bəzən gözdən qaçır. Misal üçün, burada boy sözü var. Dərəcə verirlər. Misal üçün, bizdə dərəcəni düzgün tapırıq. Misal üçün, burada bir zən verirlər bizə. Zən. Biz də baxırıq ki, burada müqayisə var da, bigger. Amma burada sayılan tək isimin artikl istədiyini gözdən qaçırıq. Burada olmalıdır a bigger boy. Misal üçün, bu e artikli olmalıdır. Misal üçün, burada. Buna diqqət etmək lazımdır. Sonra başqa nə deyə bilərik? Önəmli nöqtələr. Önəmli nöqtələrdən biri
Üçüncü şəxs, yəni ki, ingilis dilində feilin s götürməsi. Feil deyəndə xəbər nəzərdə tutulur. Xəbərin s götürməsidir və yaxud da es ola bilər. Bu nə zaman olur? Bu təkdə olur. Bax, bu da önəmli bir yerdir ingilis dilində. Misal üçün, əgər sizin cümlənizdə mübtəda the girl, misal üçün, təkdədirsə, siz artıq burada gələn feili mütləq şəkildə yazırsınız comes, yəni s-lə yazırsınız. Və yaxud da reads, s-lə yazırsınız. Çünki bu təkdədir. Buna nəzarət edin. Amma burada misal üçün belə də ola bilər. The girl read yesterday. Burada niyə s olmadı? Çünki burada keçmiş zaman var. Və read feili də 3 forması da eyni olan feillərdəndir. Burada aşağıdan qeyd edəcəm. Read keçmiş zamanda da readdir. Read. Yəni bu birincisi indiki zaman yazaq. İkincisi bura keçmiş zaman yazaq. İndiki keçmiş. Və yesterday varsa keçmiş zamandırsa biz bu formanı istifadə edirik. İkinci formanı. Amma indiki zamanda read indiki zamanda sonuna s götürə bilir təkdə. Yəni təkdə. Misal üçün bura bir yazıram the girl, bir də yazıram the girls. Bax, hər ikisini yazıram. Əgər indiki zamandırsa, bax bu birinci girl, yəni təkdə olanın xəbəri olacaq reads, s-lə. Amma bu cəmdə olanda artıq s götürmür, sadəcə read olur. Sadəcə read olur. Keçmiş zamandırsa əgər, keçmiş zamandırsa artıq fərq eləmir. Girl da olsa, girls da olsa, hər ikisində artıq yəni fərq eləmir, read olaraq qalır. Bu önəmli bir şeydir. Yəni xəbərin s götürüb götürməməsinə mütləq şəkildə diqqət edin. Sonra say haqqında danışası olsaq, say haqqında daha çox 100, 1000, million sayları bizə tez-tez gələ bilər. 100, 1000, million sayları. Bunların işlənməsi haqqında çox danışmışıq. Bunlar iki cür işlənir. Birinci formada bunların qabağına təyin edicilər yaza bilərsiniz. Bunların önünə, qabağına təyin edicilər yaza bilərsiniz. Məsələn, article da yaza bilərsiniz. 100, 1000. Hətta rəqəm də yaza bilərsiniz. Yəni fərq eləmir hansı rəqəm. Və yaxud da hətta kəmiyyət sözü də yaza bilərsiniz. Yəni və yaxud da hər hansı bir kəmiyyət sözü də yaza bilərsiniz. Təyin edicilər yaza bilərsiniz. Təyin edicilər yazırsınızsa, bu saylar heç vaxt s götürə bilməz. Bu saylar həmişə təkdə olur. 100 və yaxud da million. Yəni bunlar özü s götürə bilməz, təkdə olur. Yox, əgər öndə təyin edici yoxdursa, yəni boş çoxluq yoxdursa, onda bunlar mütləq özləri s götürməlidir. Yəni özləri s götürməlidir bu formada. Bu iki formanı yadda saxlayın. Bəs indi sonra nə olur? Misal üçün, əgər 100 yazmısınızsa, article yazmısınızsa, s yazmırıq. 100 təkdə olur. Amma yadda saxlayın ki, həmişə bunlardan sonra gələn isim həmişə cəm isim olmalıdır. Yəni buradakı article-ını allanmayın. Həmişə cəm isim gəlməlidir. Fərqi yoxdur. Article da olsa, rəqəm də olsa, few da olsa, nə bilim, nə də olsa cəm isim. Yəni hətta təyin edici olmayıb özü s götürübdür deyək 100. Yenə də cəm isim gəlməlidir. Amma əgər özü s götürübdürsə birbaşa gələ bilmir. Ortada of istifadə olunur. Sonra gəlir bu cəm ismimiz, sonra istifadə olunur. Buna da nəzər yetirin. Belə. Yenə də deyirəm, ya öndə təyin edici olur, ya da özündə s olur. İkisindən biri olur. Yəni həm mən bura rəqəm yazım, misal üçün 4. Həm də 100-in axırına s yaza bilmərəm. Yəni ikisindən biri olmalıdır. Ya öndə rəqəm olmalıdır, ya da ki özündə s olmalıdır. İkisindən biri olmalıdır. İkisi eyni vaxtda olmaz. Buna diqqət edin. Amma həmişə cəm isim olunur. Belə. Bir də ki, kəsr saylarına diqqət edin. Kəsr saylarında misal üçün 1, 4. Misal üçün bu nə deməkdir? 4də 1 deməkdir. Birinci surəti yazırıq, sonra da məxrəci yazırıq da belə 4də 1. Əgər sürət 1-dirsə, heç bir problem yoxdur. Yəni 1, 4. Amma sürət 1-dən böyükdürsə, misal üçün sürət 2-dirsə, 4də 2. Onda 2, 4, axırına s. Yəni misal üçün sürət 1-dən böyükdürsə, 2, 3, 4, 5, 6, onda məxrəcə burada s, force olaraq s əlavə olunur. Buna da diqqət edin. Belə.
Sonra əvəzlik dərsindən danışası olsaq, isimlə işlənən, isimsiz işlənən belə bir şey. Bir də bunu deyim ki, imtahanda gördüm, bayaq suallara baxanda. Burada birds yazmışdı, quşlar. Nəsə yuvalarını nəsə edirlər. Belə göz ucu baxdım testdə. Quşlar öz yuvalarını, yəni quşlar onların yuvaları, yəni quşların yuvaları, özlərinin yuvaları. İki variant verilmişdi. Bir belə its vermişdilər. It də gördüm. Bir də their gördüm. Burada təbii ki, their olası doğru cavab. Yəni çünki mən demişəm, bəli, razıyam, yəni qeyri-insani şeylər də, yəni məsəl üçün quş. Əslində normalda it əvəzi idi, normalda. Amma bu cəmdədə axı birdsdür, yəni quşlar, onlar. Artıq biz burada their istifadə edirik. Their istifadə edirik. Onların yuvaları, their nest bu formada. Yəni cansız şey olsa belə, əgər cəmlənibdirsə they və yaxud da isimli formada their və bu formada istifadə olunmalıdır. Buna diqqət edin. Sonra nisbə əvəzliklər çox istifadə oluna bilər. Who, whom, whose, nə bilim, which, that və bunlar. Yəni whom bilirik ki, insan üçün istifadə olunur. Sadəcə əgər boşluqdan sonra feil varsa, yəni xəbər varsa, feil varsa, misal üçün nə bilim go. Artıq burada xəbərin qabağında who yazırsınız mübtəda mövqeyində. Whom yazmaqdan ötürü gərək sizin cümlədə mübtədanız da olsun, arxasınca xəbəriniz də olsun. Yəni whom özündən sonra birbaşa xəbər götürmür. Yəni whom yazırsınızsa olmalıdır. Misal üçün you go. Yəni bu formada o mübtəda xəbər olmalıdır. Whose isim istəyir, isim tələb eləyir, özündən sonra isim istəyir. Həm insana, həm də qeyri-insana whose istifadə etmək olur. Which sırf cansızlarla istifadə olunur, which ofla da istifadə oluna bilir. That insan və ya qeyri-insan, that çox şeylə istifadə olunur. Sadəcə bir dənə testdə buna diqqət edin ki, ask, want to know, wonder. Ask, want to know, wonder. Bu üç feildən sonra zəti götürməyin. Geri qalan yerlərdə çox da problem yoxdur. Bir də söz önündən sonra, misal üçün for, söz önündən sonra who ilə zət götürməyin. Söz önündən sonra who ilə zət olmaz. Söz önündən sonra misal üçün olar, insanlar üçün for whom olar. İnsanlar üçün. Buna diqqət edin. Which də olar, amma daha çox whom istifadə olunacaq. Hətta what da olur, for what. Belə də olur. Yəni söz önündən sonra who ilə zət olmur. Who ilə zəti götürməyin. Who daha çox cümlənin axırında. Who cümlənin axırında sözünü götürür. Məsələn, who for, kim üçün. Belə olar, who for olar. Amma for who olmaz. For whom olar. For whom olar. Who olmaz. Whom olar. Buna diqqət edin. Belə. Sonra feil haqqında dediyim, feil əsas üçüncü şəxsin təkində s, buna diqqət eləməyə çalışın. Qaydalı qaydasız feillərdə diqqətli olun. Come və yaxud da came və buna diqqətli olun. Məsəl üçün come, indiki zaman, təkdə s də olar, comes də olar. Amma keçmiş zamanda came. Burada keçmiş zamanda s yazmırıq. Came bu formada. Bir də testdə də gördüm, nəyə diqqət edin. Misal üçün bilirsiniz də have, has və yaxud da had da ola bilər. Özündən sonra verb 3 götürür. Feilin üçüncü formasını götürür. Misal üçün testdə var idi. Misal üçün have, nə bilim, yəni misal üçün write olmaz. Have written olar. Written. Write olmaz. Feilin üçüncü forması olmalıdır. Yəni buna diqqət edin. Misal üçün. Amma do does did özündən sonra verb 1 götürür. Do does did özündən sonra verb 1 götürür. Yəni misal üçün artıq do you written yox. Artıq do you write olur. Do you write? Belə olur. Do you write? Yəni verb 1 forması olur. Buna diqqət edin. Sonra məchul növ testi görmüşdüm imtahanda. Məchul növ passive voice, to be, verb 3 quruluşu, to be verb 3 quruluşu. Cümlədə sizə verilən test, yəni test, məchul növdə sizə verilən test. Oradakı zamana baxın. Misal üçün
yazıblar write, indiki zamanda yazıblar. Baxın, bax burada artıq to be verb üçün nə edəcəksiniz? Məsəl üçün indiki zamandsa to be-nin indiki zamanını götürəcəksiniz. Məsəl üçün götürəcəksiniz am, is, are. Sonra da sizə verilən cümlədəki write-ı çevirirsiniz verb üçə. Yəni yazırsınız written, am, is, are written formasında. Yox, əgər sizə keçmiş zamandadsa sizə verilən cümlə, məsəl üçün wrote-sa, onda to be-nin keçmiş zamanı, yəni was, were götürəcəksiniz, sonra yazacaqsınız written formasında. Yəni zamana fikir verin. Və indiki məsələn bitmiş zamanlar olarsa, ümumiyyətlə fərqi yoxdur. İndiki bitmiş və yaxud da keçmiş bitmiş, have, has və yaxud da keçmiş bitmiş, had. Artıq burada to be nə edəcək? Da burada am, is, are, was və yazmırsınız. Burada to be-ni been yazırsınız. Been, sonra da verilmiş feili yazırsınız verb üçdə. Nə bilim, written formasında. Nə bilim, speak, spoke, spoken verb 3 formasında yazırsınız burada verilən feili. Yəni əsas odur ki, ortada been yazırsınız. Been formasında. Gələcək zaman olsa will və yaxud da shall. Burada to be-ni yazırsınız be formasında. Sonra verb 3 yazırsınız feilinizi. Bir də ki, diqqətli olun, cümlənin sonunda işi görülən varsa by. Məsəl üçün by them olar. Burada them olmalıdır. Birincisi them olmalıdır. Misal üçün cümlənin axırında z ola bilməz. Cümlənin axırında them. Və ikincisi by ilə olmalıdır. İşi görən verilibdirsə. Verilməyibsə başqa məsələ. By nəyə yazmaq lazımdır? Yazmaya ehtiyac yox. Amma əgər verilibdirsə işi görən, onda by ilə olmalıdır. By them olmalıdır. Sonra zamanlara gələndə, tense forma gələndə ilk öncə birinci zaman görən kimi uzlaşma edirik. Uzlaşma. Yəni uzlaşma deyəndə nə nəzərdə tutulur? İndiki zaman və yaxud da indiki zaman, gələcək zaman. Uzlaşmamız budur. Keçmişdə keçmişlərlə, yəni keçmiş digər keçmişlərlə. Yəni nə deməkdir? Keçmiş sadə, misal üçün keçmiş sadə, nə bilim, keçmiş sadə, keçmiş bitmiş, yəni davam edici, nə bilim də, yəni ki, davam edici daha çox davam edici ilə uzlaşır. Daha çox deyim də. Sadə, sadə ilə çox uzlaşır. Sadə bitmişlə də bəzən uzlaşır. Bu birinci qayda, uzlaşma qaydasıdır. Heç vaxt keçmiş zamanları indiki və gələcək zamanla yazmayacaqsınız. Yəni indiki ilə yaza bilərsiniz, indikini gələcəklə yaza bilərsiniz, amma keçmişə qata bilməzsiniz onları bir-birinə. İkinci qayda zaman düşsə, zaman bağlayıcıları nə çox demişdik. If-dir, when-dir, while-dir, after-dir, before-dur. As soon as-dir, as long as-dir, till-dir, until-dir, unless-dir, by the time-dir, since-dir. Bunları unutmayın. Since-i çox salırlar, unutmayın. By the time-də salırlar bəzən. Bunlardan sonra nələr gəlməz demişdik. Bunlardan sonra shall, will gəlmir. Bunlardan sonra should, would gəlmir. Bunlardan sonra bitmişlər. Have, has, had plus verb 3 bitmişlər gəlmir. Bunlara diqqət edin. Bunları çıxın. Yəni, məsəl üçün, if başdadır, cümlədə vergül, cümlə böyük bir cümlədir deyək də davam edir. Əgər başdadırsa, burada gəlməzlər. Yox, əgər vergüldən sonra if var, belədirsə, onda burada, ikinci tərəfdə. Yəni, hardadılarsa, oradan sonraki birinci feylə, boşluğa baxırsınız. Belə. Zaman belə. Bir də ki, zamanda yenə də xüsusi zaman göstəricilərinə baxın da. Misal üçün, yesterday keçmiş sadə zamandır. At that time yesterday, bu keçmiş davam edici zamandır. By yesterday artıq keçmiş bitmiş zamandır. Bu belə diqqət edin bu formada göstəricilərə. Sonra başqa nə deyə bilərik? Gerund düşə bilər söz önüdən sonra. Yəni söz önü əsas budur gerundda. Söz önüdən sonra gerund, yəni ing-li feil. For write olmur. For writing yazmaq üçün. For nə bilim sleeping yatmaq üçün. Yəni bu formada, yəni söz önündən sonra ing. İcbar növ, causative form, işi başqasına gördürtmək idi icbar növ. Bunun da düsturu imtahanda da düşmüşdü desə have feili, yəni have də ola bilər, has da ola bilər, had da ola bilər. Sonra cansız tamamlıq olur ortada, cansız bir şey olur. Sonra da feilin yenə də üçüncü forması. Bitmiş zamanda da have
verb 3 ilə işlənirdi. Burada da, amma ortada burada cansız tamamlıq var. İcbar növündə cansız tamamlıq var. Və yaxud da get feili, get, got, nə bilim, gets, get feili. Yenə də cansız tamamlıq, yenə də verb 3 feil forması, yəni bu da icbar növüdür. Başqa nə deyə bilərik? Zərf haqqında danışdıq. Article, deməli, article işlənməsi, article evdə çətin bir dərs deyil deyərəm. Nəyə də diqqətli olun. Nə bilim, yəni çaylar, su hövzələri, çay, dəniz, okean, z artiklı ilə işlənəcək. Sonra günəşdir, aydır, dünyadır, tək olan şeylər z artiklı ilə istifadə olunacaq. Biraz necə deyim, dərinliyə getsələr işdir. Misal üçün nə sala bilərlər? Göllər işlənir deyirik artiklından, amma lake sözü olanda işlənmir. Yəni lake sözü varsa artıq z artiklı götürmürsünüz. Yəni buna diqqət eləyin. Ölkələr, əslində ölkələr işlənmir deyirik, amma republic sözü varsa, kingdom sözü varsa, federation sözü varsa, state sözü varsa işlənə bilir artiklından. Bunlara diqqətli olun. Play sözündən sonra əgər musiqi aləti varsa işlənir z artiklı. Musiqi aləti varsa. Yox, əgər oyun adıdırsa onda işlənmir. Boşluq bu formada. Sonra söz önləri ən çox düşən in, at, on söz önləridir. Bunları da qarışdırmayın. In daha böyük şeylərlə işlənir. Yəni illərlə işlənir, əsrlərlə işlənir, aylarla işlənir. Sonra at daha çox saatlarla işlənir, yemək adları ilə işlənir, bayram adları ilə işlənir. On daha dəqiqdir. Onda yəni gün söhbətidir. Gün, yəni day məsələsidir. Yəni necə deyim? In June. Misal üçün iyun ayında deməkdir. İmtahanımız iyun ayındadır. In ilə istifadə olunur. Amma mən desəm ki, iyun ayının imtahanımız 20-sidir. Yəni dəqiq gün istifadə edəsəm, artıq burada 10 istifadə olunur. Desəm ki, imtahan, nə bilim, imtahan saat neçədədir? Misal üçün saat 10-dadır desəm, artıq saat olduğuna görə at istifadə olunacaq. Belə. Bayram adlarında atdir. At Christmas misal üçün yeni il. Amma mən yeni il günü desəm, yəni Christmas Day desəm, day yeni il günü artıq 10 Christmas Day bu formada istifadə olunacaq. Sonra əzbər ifadələrə diqqət eləyin sözünü də. Misal üçün listen to, proud of, nə bilim interested in, əzbər ifadələrə diqqət eləyin. Əsas şeyləri deməyə çalışıram müəllimlər hər yerdən. Ən önəmli şeyləri deməyə çalışıram. İnanıram ki, də yəni əsas bölmələrdən, ən belə lazımlı yerlərdən düşəcək belə. İnşallah ki. Sonra bağlayıcılara gəlsək, bağlayıcılarda da əsaslarını yenə də deyək. Because, as, since, bunlar because çünkidir, as görə deməkdir. Since də burada mən since-i burada səbəb kimi yazmışam. Bunların üçünü də səbəb kimi yazmışam. Since artıq bilirik də görə mənasında səbəb kimi 10-cu sinif kitabında var. Yəni bunlar səbəb bildirirlər. Bir şeyin səbəbi varsa istifadə olunurlar. Because, as, since. Əgər nəticə olsaydı, orada so istifadə edə bilərsiniz. So, buna görə də, beləliklə də, bu oldu, belə oldu. Yaxşı çalışdım, buna görə də uğur qazandım. So, yəni buna görə də, beləliklə də. Nəticəyə keçiriksə so. Səbəbi veririksə because, as, since, nəticəni veririksə, yəni ki, misal üçün belə baxın da, misal üçün as yazılıbdır da, bağlayıcı özündən sonraya baxılır. Misal üçün özündən sonra nədir? Əvvəldə də bir cümlə olacaq, amma siz özündən sonraki mənaya baxın. Bax, bu hissə nədir? As-dirsə bu hissədə səbəb olmalıdır. Yox, so yazıblarsa, so-dan sonra bax, bu hissədə artıq olmalıdır nəticə, yekun, nəticə olması lazımdır. Və yaxud da cümlə başındadırsa, yenə də cümlə başında so veriblər, bax belə. Yəni artıq bax burada özündən sonra bax bu hissədə, yəni bu hissədəki mənaya baxmaq çalışın.
Bağlayıcıdan sonraki mənaya baxmağa çalışın. Ziddiyyətlər olsa but ola bilər, though, although, in spite of, despite. Burada da fərqi bilirik də. Although-dur, though-dur. Bunlar özlərindən sonra cümlə götürürlər. Yəni mübtəda xəbər götürürlər. Although, though. Amma in spite of və yaxud da despite özündən sonra artıq cümlə götürür. Cümlə nə idi? Üzr istəyirəm, söz götürür. Və yaxud da söz birləşməsi götürür. Mübtəda xəbər cümlə götürməz. Söz və ya söz birləşməsi götürür. In spite of, despite. Deməli, belə. Sonra başqa nə deyə bilərik? So z və yaxud da such z, bu ikisinin fərqini deyək. So özündən sonra sifət və ya zərf götürür bu ortada. Such isə özündən sonra isim və ya isimli birləşmə götürür. Bir də var bitişik sözət. Ortada heç nə olmayan sözət. Bu məqsəd bağlayıcısıdır. Məqsəd. Tərcüməsi də ondan ötürü ki. Ondan ötürü ki. Məqsəd kimi tərcümə olunur bu bağlayıcı. Sonra if şərt bağlayıcısıdır. Əgər. Əgər belə olsa, əgər belə etsəm, if şərt bağlayıcısıdır. When, while-dakı zaman bağlayıcılarıdır. When, anda, əndə. O gələndə, mən gedəndə, onu görəndə, nə bilim belə. While-da arkən, ərkən, onu görərkən, ya nə bilim danışarkən, oxuyarkən bunlar zaman bağlayıcılarıdır. Sonra deməli modal sözlər. Modal sözlərdəki must, should filan bunları bilirik. Modal sözlərdə nəyə diqqət edirsiniz? Modal sözlər to götürmür özlərindən sonra. Must to olmur, should to olmur. Sadəcə to götürənlərdə diqqətli olun. Ought to istifadə oluna bilər. Sonra will. To be able to da ümumiyyətlə fərqi yoxdur. To be able to istifadə oluna bilər. Able to yazıram sadəcə. Able to. Bir də have. Have to, has to, had to. Bunlarda to var. Geri qalanlarda to yoxdur. Sonra başqa nə deyə bilərik? Modal feillər öz suallarını düzəldirlər, öz inkarlarını düzəldirlər. İstisnamız have to və onun has to, had to formalarıdır. Bunlar özləri sual, özləri inkar düzəltmirlər. Yəni siz bu formada bir şeylər görsəz haven't to götürmürsüz və yaxud da hasn't to götürmürsüz və yaxud da sual düzəltsə önə keçib have, you, to, go və belə bir şey görsəz ki, mübtədadan önə keçib özü sual düzəltməyə çalışıb, bunu götürmürsüz. Yəni have heç vaxt to-dan ayrılmır modal feil kimi. To-do ilə düzəlir sual və inkarı, yəni. Məsəl üçün necə olur? Do, you, have, to, go. Yəni have to bir yerdə olur. Burada sadəcə to-do keçir önə. Sonra başqa nə deyə bilərik? To be able to modal feilində diqqətli olun. To be able to. Çünki müxtəlif zamanlara düşür. To be-yə görə. To be-yə görə. İndiki zamanda am, is, are able to. Bu formada. Keçmiş zamanda was, were able to. Gələcək zamanı maraqlı çünki çaşdırır. Will be able to. Buradakı be-ni unutmayın. Will be able to. Shall be able to. Be. Bitmişdə də have been able to. Buradakı be-ni unutmayın. Bir də bir şey deyim ki, deməli, have to modal feilindən danışdım. Onun da gələcək zamanı var. Will have to. Burada çaşıb be yazmayın. Burada be yoxdur. Bu have to modal feilidir. Burada olur will birbaşa have to. Will have to. Siz be-ni yazırsınız. To be able to da. Yəni will be able to. Bu burada yazılır. Have to da yazılmır. Sonra başqa nə deyə bilərəm? Cümlə strukturu düşə bilər. Gördüm testdə sadə və yaxud da mürəkkəb cümlədən danışaq. Yəni simple sentence və yaxud da compound sentence və buna diqqət edin. Əgər ki cümləmiz bir sadə cümlədir. Sadə cümlədirsə burada bir mübtəda və yaxud da bir mübtəda bir xəbər olması lazımdır. Əgər ki cümlə mürəkkəb cümlədirsə iki mübtəda olur o cümlədə, iki dənə də xəbər olur. Buna diqqət edin. Bəzən çaşdırmağa çalışırlar. Misal üçün yazırlar when, while. Ondan da sonra yazır when, nə bilim, writing an
say. Belə bir cümlə yazır. Bu hissənin belə uzun uzadı getməsi insanı çaşdırır, amma bu cümlədə burada yəni ki cümlə yoxdur. Burada yəni ki when writing, bu hissə cümlə deyil. Burada mübtəda yoxdur. Və yaxud burada xəbər yoxdur. Writing yəni görürsüz burada gerunddur. Yəni burada xəbər yoxdur. Write deyil ki, writing. Və yaxud while going to the park. Misal üçün belə bir cümlə yazıram. Burada cümlə yoxdur. Burada while going yəni gerund istifadə olunub. Yenə də sərbəst, müstəqil, azad bir xəbər yoxdur burada. Yəni buna diqqət edin. Sadə cümlədə bir mübtəda, bir xəbər, mürəkkəb cümlədə iki mübtəda, iki xəbər olması lazımdır. Sonra başqa nə deyə bilərəm? Mübtəda və xəbərin uzlaşması. Mübtəda və xəbərin uzlaşması diqqətli olaq nəyə görə? Bayaq da dediyim kimi, misal üçün yazsalar sizə the boy, bunun xəbəri nə ola bilər? Yazsalar sizə the boys, bunun xəbərləri nə ola bilər? The boy yazsalar, bu təkdir. Bu söz təkdir. Bu isim təkdir və yaxud da buna mübtəda da deyə bilərsiniz. Bu mübtəda təkdir. Deməli, bizim feilimiz, yəni xəbərimiz də tək olmalıdır. Nə ola bilər? Is ola bilər, was ola bilər, has ola bilər, does ola bilər. Və yaxud da çaşdırmayın özünüzü, comes, yəni istənilən feilimiz s götürür. Comes, writes, nə bilim, speaks, s götürən formalar. Amma ki, keçmiş zamandadırsa, feil artıq keçmiş zamanda s söhbəti yoxdur. Yəni artıq misal üçün speak yox. Spoke yazsalar elə olduğu kimi qalır. Bu keçmiş zamandır. S yaza bilməzsiniz. Və yaxud da came yazsalar S yaza bilməzsiniz. Yəni belə. İndiki zamandadırsa S götürür. Boys artıq mübtədamız cəmdədirsə, onda xəbərimiz də cəmdə olur. Artıq nə olur? Are, were, have, do, come, bu formada olacaq bizim xəbərimiz. Yəni ki, S götürməyən bir formada olacaq. Burada daha nəyə diqqət edin? Nə düşə bilər? A number of, the number of düşə bilər. A number of, the number of, a number of, the number of. Hər ikisi cəm isimdir. Bunu bəzən çaşdırırlar. Hər ikisi cəm isimlə işlənir. Amma xəbər, a number of-un xəbəri cəmdir. The number of-un xəbəri təkdir. Bu hissə bizim üçün önəmli olmalıdır. A number of-un xəbəri cəmdir, the number of-un xəbəri təkdir. Sonra başqa nə düşə bilər? Başqa, misal üçün, old qoca sifətidir. The old nə idi? Qocalar. Young cavandır, the young cavanlar. Rich varlıdır, the rich varlılar. Bunlar artıq toplu, cəm olur və bunların xəbəri də. Xəbəri də cəm olur. Üzr istəyirəm, diqqətim bir anlıq yayındı. Sonra başqa nə deyə bilərəm bu hissədə? Testdə də gördüm. Əgər ki cümlə ing-li feilinə və yaxud da to-lu məstər, to-lu feilinə başlayarsa, o cümlədə xəbər tək olur. Misal üçün to speak, belə başlasa cümlə və yaxud da speaking, belə başlasa cümlə. Belə başlasa cümlə. Xəbər olur tək. Bunu yaddan çıxarmırıq, xəbər olur tək. Sonra bir də kəsirlərdə diqqətli olun. Misal üçün kəsirlə cümlə başlayıbdı. Misal üçün to, nə bilim, force, 4/2-si nəyinsə. Burada kəsirə baxmırsınız. Burada baxırsınız, gələn isim nədir? Nəyin 4/2-si? Yəni necə? Əgər cəm isim gəlsə, adamların, kitabların, onda xəbər cəmdir. Əgər sayılmayan isim gəlsə, suyun 4/2-si, yəni suyun. Sayılmayan isim gəlsə, water, onda xəbər təkdir. Yəni burada kəsirdən yox, buradakı isimdən asılıdır bizim xəbərimiz. Buna diqqət edirsiniz. Sonra belə. Sonra azə, ənazə əvəzlikləri imtahanda var idi. Azə ən sadə formasıdır. Özündən sonra cəm isim, daha çox cəm isim. Buna ən artikli qoşanda, yəni ən azə olanda, ən artikli olduğuna görə sayılan tək isim. Sonra buna s qoşsaz, others və yaxud da the others
s qoşsaz, onda ümumiyyətlə isim gəlmir. Yəni isim istifadə olunmur. Buna diqqət edin. Sonra başqa nə deyə bilərik? Each, every kimi əvəzliklərdə bunu əzbərə demişdik tez-tez. Each, every, ayzə, nayzə, ənazəni burada qoşuruq biz. Each, every, ayzə, nayzə, ənazə. Bunlardan sonra necə isim gəlir deyirik həmişə? Sayılan tək isim gəlir. Bunu unutmayın. Burada sadəcə biraz detallara gedəsi olsaq, every of-la işlənmir. Ümumiyyətlə of-la işlənməyən əvəzliklərimiz every, no, bir də törəmələr. Bunlar of-la işlənmirdilər. Every, no, bir də törəmələr of-la işlənmirdilər. Bunu yaddan çıxartmırıq. Sonra törəmələrə aid ümumiyyətlə qaydamız vardı. Törəmələr body, one, sing-lə işlənənlərdir. Everybody, somebody, nobody. Bunlardan sonra isim də gəlmirdi. Törəmələrdən sonra of da gəlmirdi. Və bir də törəmələrin xəbəri həmişə tək olurdu. Yəni is, was, has bunlara diqqət edirsiniz. Törəmələrdən də yəni ki, some-la olan törəmələr, somebody, someone təsdiq cümlədə, any olanlar mütləq inkar və ya sual cümlədə olur. No ilə olanlar da no özü inkar olduğuna görə no ilə olan nobody, nothing olan cümlədə ikinci dəfə inkar yaza bilməzsiniz. Buna da diqqət edin. Sonra each, every, ayzə, nayzə, ənazə bunlardan danışdıq. Burada nayzəni görmüşkən bir qısa cavablara da deyək. Qısa cavablarda bilirik ki, əgər cümlə təsdiqdirsə, bizə verilən cümlə təsdiqdirsə, geri cavab qaytaranda so, sonra also, to istifadə edirik. So başda işlənir, also'nu ortada işlədirsiniz, to'nu axırda işlədirsiniz və so, also, to olan cümləyə heç vaxt inkar yazmırsınız. İnkar olmaz. Əgər sizə verilən cümlə inkar cümlədirsə, ona geri cavab qaytararkən neither istifadə edirsiniz və yaxud da nor istifadə edirsiniz və ya cümlənin sonunda either istifadə edə bilərsiniz. Either yəni cümlənin sonunda olurdu. Neither ilə nor özü inkardır deyə onlar olan cümlədə inkar yazmırıq. Amma either'ın olduğu cümlə inkar olmalıdır. Either inkar cümlədə və sonda istifadə olunur. Bir də ki, cümlədə nə edirik? Cümlədə iki feil varsa, misal üçün have written, iki feil varsa, birinci feillə cavab qaytarırıq. Birinci feillə, yəni have'i götürə bilərsiniz burada, have və yaxud da has kimi də istifadə edə bilərsiniz. Amma o cümlədə yalnız bir feil varsa, yəni sadəcə have var, bir feil var. Cümlədə bir feil varsa, to do feili ilə cavab qaytarırıq, do does did-lə. Bir də have to olsa, modal feil have to, bu da özü cavab qaytara bilmir, özü sual inkar düzəltmir. Ona görə yenə də modal feil have to da yenə də to do istifadə olunacaq, burada da diqqətli olun. Misal üçün had-dirsə əgər, had-dirsə, had to-dursa əgər, had to. Yəni had yox, had özü yox. Modal feil had to özü düzəltmədiyinə görə to do istifadə olunur. Keçmiş zamanda da did istifadə olunur. Buna diqqət edin. Yəni 3 cür yazın. Baxın, had written, bu bir, had written. Sonra had to write. Bir də had özü tək. Baxın, bu 3 formaya baxın indi sizə göstərim. Əgər had written-dırsa, 2 müstəqil feil, bitmiş zaman və birinci feil had-i istifadə edə bilərsiniz. Had to-dursa, bu modal feil özü düzəltmədiyinə görə to-do ilə, yəni did-lə. Had cümlədə təkdirsə, tək olduğuna görə, yenə də bir feil olduğuna görə, had özü yox, yenə də to-do did istifadə olunur. Bundan müqayisəli şəkildə baxın. Sonra bundan başqa nə deyə bilərəm? Belə, yəni ki, inversiya haqqında danışa bilərik. İnversiya indi baxaq görək düşür ya düşmür. Cümlənin başında inkarlar olanda inversiya edirsiniz. Yəni cümlə başında no olsa, not olsa, hardly inkardı, yeri gəlmişkən hard olan cümlə inkardı, hard olan cümləyə heç vaxt ikinci dəfə başqa bir inkar yazmayın, yəni hard olan cümləyə. Sonra little özü əgər yəni ki artikli yoxdursa little özü inkardı. No ilə olan şeylər never inkardı, neither inkardı. Bunlara diqqət edin. Only ilə başlayan sözlər varsa inversiya olur. Bunlar varsa inversiya olur. İnversiya nədir? Cümlədə köməkçi
feilin önə keçməsidir. Köməkçi feilin önə keçməsi bir növ sual cümləsi quruluşudur deyək də, sual cümləsi quruluşudur. Buna diqqət edin. Sonra vasitəli, vasitəsiz nitq, vasitəli, vasitəsiz nitq dırnaq arasında verilən sizə cümləni çevirirsiniz. Baş cümləniz böyük ehtimal keçmiş zamanda olacaq. Asked, nə bilim, wanted to know, daha çox bu cümlələr, bu sözlər olur. Wanted to know, belə sözlər olur. Ask, want to know, want-da bunlardan sonra bayaq bilmirəm yadınızdadırmı, zət gəlməz dedim, bunu unutmayın. Və bu əgər keçmiş zaman olduğuna görə, keçmiş zamandırsa, bu dırnağın içərisindəki zaman da keçmiş olmalıdır. Yəni sizə bu dırnağın içərisində will veriblərsə, siz dırnağı atıb çevirəndə bu will'i çevirirsiniz, would yazırsınız. Yəni və ya da should, would, should, yəni keçmişdə yazırsınız. Dırnağın içərisində have varsa, have has varsa, onu çevirirsiniz, had formasında yazırsınız. Yəni keçmiş zamanda yazırsınız. Belə. Dırnağın içərisini keçmiş zamana çevirirsiniz. Və bir çox başqa şeylərdə, məsəl üçün this bilirdiniz ki, zət formasında çevrilir. Çevrilmələrə diqqət edirsiniz. Və yaxud da today that day formasında çevrilir. Yesterday, the day before olaraq çevrilir. Yəni bu çevrilmələrdə diqqət etməyə çalışın. Belə müəllimlər, bundan da başqa imtahanda mətnlər, mətn tərcümələri, necə deyim, özünüzü təlaşa salmayın. Yəni o mətnlər %100 dəqiqliklə tərcümə olunmağa ehtiyac yoxdur. Mətnin, yəni ümumi ideyasını, ümumi mənasını tutmağa çalışın həmin mətnin. Ümumi, yəni %100 dəqiqliyə ehtiyac yoxdur. Çünki biraz IELTS formatlı mətnlər olduğuna görə əsas şey ümumi ideyadır, anlam çıxartmaqdır, qavramadır. Yəni belə hər hansı bir bilmədiyiniz söz olanda qətiyyən, yəni panika eləməyin, panikaya düşməyin. Digər sözlərdən mənanı çıxardıb o mənaya uyğun bir şeyi götürməyə çalışın. Variantlarda da həmin mətnin mənasına, ideyasına uyğun bir şey götürməyə çalışın. Yəni özünüzü qətiyyən panikaya salmayın. Diqqətli olun. Əsas odur. Mətnlər bilirəm, böyükdür, genişdir, zəhlətökəndir, amma yəni neyniyək, yəni məcburiyyətdir. Yəni bu sadəcə imtahan müddətində eləməli olduğumuz bir şeydir. Yəni bunu hər gün eləmirik, hər saat eləmirik, hər ay eləmirik. Yəni o an üçün eləməli olduğumuz bir şeydir. Səbrinizi sıxın və diqqətinizi toplaya bilməsəz məndən bir şey, yəni ki, qulaqlarımı tuturam ki, çöldəki səslər mənim diqqətimi yayındırmasın. Qulaqlarınızı tutun, ancaq ekrana fokuslanın, oxuyun və oxuyarkən də diqqətinizi mətnə verin. Yəni ağlınıza başqa şeylər ay nə olar, ay bilməsəm necə olar, tərcümə eləməsəm necə olar. Yəni bu dünyanın sonu deyil. Yəni diqqətinizi mətnə verin və başa düşdüyünüz qədər məna çıxartmağa çalışın həmin mətndən. Belə müəllimlər, hər birinizə uğurlar, hər kəsə uğurlar. Ən böyük şey imtahanda diqqətdir. Diqqətli olun ki, imtahanda bəzən cümlələri, variantları uzun verirlər. Yəni hissə-hissə, hər bir hissəsinə, o cümlənin hər bir yerinə baxmağa çalışın, diqqətli olun, titiz olun, səbirli olun. Tez-bə-tez, yəni o sizə dediyim vərəqə yazırsınız ha, belə 1, 2, 3, 4, 5, 6, nə bilim 7, 8. Bax, bir-bir hər testdə, o diqqəti hər testdə. Baxın, hə, birinci testi yazıram, tapdım, ikincini yazıram, tapdım, oldu. Bax, belə gəlin. O sual işarəsi olacaq bəzilərində. Yəni ki, mən ilk dəfə gözdən keçirəndə 60 sualı çoxsuna qoyuram, yəni. Sonradan qayıdıb bir-bir o sual işarəsi olanlara da bir-bir baxarsınız. Belə müəllimlər, inşallah ki, hər şey yaxşı olacaq. Özünüzü sıxmayın. Dünyanın sonu deyil. Yəni bu sadəcə yəni bilikdir. Savaddır, istənilən an öyrənilə biləsi bir şeydir. İnşallah ki, sabah şans, uğur, güc,
səbir, iradə, diqqət, hamısı toplanıb sizin yanınızda olacağına inanıram. Öhdəsindən gələcəyinizə inanıram. Ki sabah deyəcəksiniz ki, inşallah keçdi, oldu, bitdi, keçdi, qurtardı. İnşallah ki olacaq. Belə müəllimlər, uğurlar. İnşallah sabah bu videonun altında xoş, gözəl, yaxşı xəbərlərinizlə görüşərik. Sağ olun.